İşğal dövründə Qarabağın mənzərəsi uçub dağılan binalar, yollar idi. Bugün isə işğaldan azad olunan torpaqlarımızda həyat canlanır. Yeni binalar, yeni yollar, hava limanları inşa edilir. Qarabağdakı layihələrdə ən çox iştirak edən şirkətlər Türkiyə şirkətləridir. Qardaş ölkə Qarabağda həyata keçirilən əksər layihələrin əsas iştirakçısıdır. Tarixi zəfərimizdən sonra ölkəmiz üçün yeni dövr başladı. İşğaldan azad edilmiş torpaqların bərpası və inkişafı ilə bağlı strategiya hazırlandı və bu layihələrə ilk qatılan Türkiyə şirkətləri oldu. Qardaş ölkənin Qarabağda fəaliyyət göstərən şirkətləri yenidən qurma və bərpa işlərində böyük rol oynayır. Sayın İlham Aliyev və Cumhurbaşkanı Erdoğan'ın yaptığı ikili anlaşmalar sonucu Türk firmaları Qarabağın yenidən ayağa kalkması en aktif iki ülke oldu. Özellikle ilk yapılan havaalanının kısa bir sürede yapılması, otobanların, otoyolların yapılması, Türk firmalarının de uluslararası inşaat tecrübesi Azerbaycan'ın tercihi oldu. Sadece mayından arındırılan bölgelerin ilk güvenlik sorundan dolayı yavaş giden bu çalışmalar oraların mayınlarından da arınmasından sonra hızlandı. Qarabağda yaşayış üçün bütün infrastruktur qurulur. Yeni məktəblər, yaşayış binaları, dəmir yol və avtomobil yolları və nəhayət hava limanları. İşğaldan azad olunan torpaqlarımızda yeni açılan hava limanlarının ilk qonağı isə Qarabağda gedən yenidən qurma proseslərini daim diqqətdə saxlayan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan oldu. Qarabağ eylem planı çərçivəsində başta tarım, yeşil enerji və akıllı şehirlər olmaq üzərə tüm projelerde Azerbaycan'ın yanında olmaya biz Türkiye olarak hazırız. Zaten dayanışma halinde attığımız adımlar var ve bunları geliştirerek çok daha önemli, çok daha dev projeleri beraber gerçekleştirmeye inşallah hazırız. Tabii önemli olan bir diğer adım da bugün Cebrail'de temelini attığımız ormancılık eğitim merkezi ve fidanlık da dayanışmamızın simgesidir. Hazırda Qarabağda ona yaxın Türkiyə şirkəti uğurla fəaliyyət göstərir. Azad olunmuş torpaqlarımızın əksəriyyətində relieflər çox mürəkkəbdir və bugünlərim orada müasir dövrün tələbinə cavab verən kilometrlərlə tunellərin çəkilişində və digər bu proseslərdə əlbəttə ki, geniş təcrübəsi olan Türkiyə şirkətlərinin iştirakı təmin edilir. Zəfər yolu deyilən bizim qələbəmizin rəmzi olan yolumuzun inşasında yaxından iştirak ediblər. Toğana, Kəlbəcər isti su və yaxud Kəlbəcərdən Laçına gedən yolumuzda çox yaxından iştirak edilib. Qarabağda fəaliyyət göstərən Türkiyə şirkətlərinin son açıqlamalarına görə şirkətlər 2025-ci ilədək avtomobil yolları, körpü və tunellərin tikintisini bitirməyi planlaşdırır. Füzuli-Şuşa avtomobil yolunun tikintisi də davam edir. Bu tikintinin gələn il tamamlanması planlaşdırılır. Zümrüd İbrahimova, Pərviz Əliyev, ATV Xəbər.